Azərbaycanda dekabrın 15-dən qış turizmi mövsümünə start verilib. Hər ilin bu ayları havaların soyuması, eləcə də yeni ilin yaxınlaşması səbəbindən müxtəlif bölgələrə səfər edənlərin sayı artır. Qış mövsümündə ölkəmizdəki yerli və xarici vətəndaşlar daha çox Quba, Xaçmaz, İsmayıllı, Qəbələ, Şəki, Lerik, Lənkəran kimi bölgələrdə istirahət etməyə üstünlük verirlər. Qış vaxtı harada qar çoxdur, qalındır, bax o yerləri xoşlayıram. Məsələn, Quba, Qusar, Şax dağı var orada. Qəbələ, İsmayıllı, Quba, yəni məsələn, keçən qış getdiyim yerlər bu yerlər olmuşdu. Əsasən Quba-Qusar bölgəsi qış aylarında ötürü, çünki oralarda daha çox tez başlayır qar yağmağa. İsmayıllı, Qəbələ, Lənkəran, Quba. Qəbələ, Qəbələdə çünki qışda çox qəşəng olur, hər yer ağ olur. Ekspertlər deyirlər ki, hazırda elə bu səbəbdən də müxtəlif rayonlardakı turizm mərkəzlərində doluluq pik həddədir. Mövcud vəziyyət təbii olaraq qiymətlərə də təsirsiz ötüşmüş. Belə ki, tələbin artması təkliflər kimi qiymətlərin də sayını artırır. Həmçinin ölkə daxilindəki bölgələrə edilən səyahətlərin çox olmasının digər bir səbəbi isə quru sərhədlərinə qoyulan məhdudiyyətlərdir. Quru sərhədlərin bağlı olması aviabiletlərin də yüklü səviyyəsini artırır. Bu baxımdan da qiymətlərin baha olması qaçılmaz olur. Ümumiyyətlə, xaricə satılan, Azərbaycan hüdudlarından kənara satılan tur paketlərin əsasına biletlər təşkil elədiyindən bu tur paketlərin qiymətində müəyyən qədər artım müşahidə olunur. Bu vaxt yəni, yerli bazar bundan faydalanmış olur. Təbii ki, bu ümumiyyətlə, nəticə etibarından yaxşı bir haldır. Yəni, Azərbaycan vətəndaşları xaricə deyil, yerli regionlara üst tutmağa daha çox üstünlük verir. Xüsusən də yəni, əlamətlər günlərdə bu daha çox qabarıq özünü bürüzə verir. Azərbaycana turistlər daha çox Rusiya, Türkiyə və İran kimi qonşu ölkələrdən gəlirlər. Həmçinin Ərəb ölkələrindən gələn turistlərin sayı da az deyil. Yaxın illərdə isə turizm komplekslərinin sayının əhəmiyyətli dərəcədə artırılacağı gözlənilir. Belə ki, ərazilərimizin işğaldan azad olunması ölkənin turizm potensialına müsbət təsir göstərib. Bu isə Azərbaycana səyahət edən turistlərin sayı ilə yanaşı ölkəyə gələn gəlirlərin artmasına da təsir göstərəcək. Azərbaycan ən yüksəklik rayonu olan Kəlbəcərdə və yaxud da Laçında da qış turizmlə bağlı gələcəkdə orada da müəyyən təsisatların qurulması, istifadəyə verilməsi gözlənilir. Orada infrastruktur layihələri layiqincə yerinə yetirildikdən sonra mütləq oraya da biz turist səfərlərinin şahidi olacaq. Çünki ərazi həm beynəlxalq turistlər, həm yerli turistlərə açıqdır və burada hal-hazırda Qarabağ zonasında iki beynəlxalq deməli, hava limanı fəaliyyət göstərir və biri də növbəti illərdə açılacağı gözlənilir ki, bu da gələcəkdə həmin ərazilər turistlərin gəlməyinə bir qaranti rolunu oynayır. Qarabağın reliefi bu ərazilərdə fərqli və maraqlı turizm komplekslərinin tikilib istifadəyə verilməsinə uyğundur. Bu həm də ölkəyə çoxsaylı turist axınına, həm də turizm imkanlarının genişləndirilməsinə əlverişli şərait yaradacaq. Həmçinin qeyd edək ki, araşdırmalara görə ölkəmizə ötən ilin dekabr ayı ərzində gələn xarici turistlərin sayı 143.814 nəfərdir. Bu isə 2021-ci ilin eyni dövrü ilə müqayisədə 47% çoxdur.